Salam Azərbaycan Respublikasının Prezidenti və Ali Baş Komandanı Cənab İlham Əliyev. Salam Azərbaycan Respublikasının Vitse-Prezidenti Mehriban xanım Əliyeva. Salam Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Mən Hüseynov, ehtiyatda olan Gizir Hüseynov Sərvan Tapdıqoğlu 2009-cu ildə mart ayının 17-si Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Təlim-Tədris Mərkəzində gizirlik kursuna göndərilmişəm. 2009-cu il avqustun 22-si gizirlik kursumu bitirib, 2009-cu il sentyabrın 4-ü Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin 2-ci Ordu Korpusuna göndərilmişəm və 2-ci Ordu Korpusundan Beyləqan şəhərində yerləşən Ensali hərbi hissəsinə Tağım komandirin müavinin vəzifəsinə təyin edilib və xidmətimi orada davam etdirmişəm. 2016-cı il, dekabrın 3-ü Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin 3-cü Ordu Korpusunu Gədəbəydə yerləşən Ensali hərbi hissəsinə təyinatla göndərilmişəm. Göndərildiyim vaxtdan bu vaxtacan orada xidmət etmişəm. Cənab Prezident, Cənab Mehriban xanım Əliyeva və Cənab Müdafiə Naziri. 2019-cu il, sentyabrın 4-ü mənim 10 il müddətim başa çatdığına görə, müqabiləm vaxtım bitdiyinə görə, Gədəbəydə yerləşən Ensali hərbi hissəmizin kadrlar şöbəsinə məni çağırdılar və xidmətimi uzatmaq üçün məndən fərdi söhbət apardılar. Bəli, mən fərdi söhbətləşmədən mən öz fikrimi bildirdim və fikrimi də yazılı surətdə bildirdim ki, yenidən Azərbaycan Respublikasının silahlı qüvvələrində, milli ordusunda mən xidmətimə davam etdirmək istəyirəm. Himayəmdə 2 az yaşlı uşağım olduğuna görə, onun xidmətim olduğuna görə, Cənab Prezident, Cənab Mehriban xanım Əliyeva, Cənab Müdafiə Naziri, xahiş edirəm, yenidən mənim Azərbaycan Respublikasında silahlı qüvvələrində xidmətimi davam etdirməyimə köməklik göstərəsiniz. Çünki müqavilə vaxtım bitməmişdən 10 gün qabaq mənə Azərbaycan Respublikasının 3-cü dərəcəli medalından tərtib olunmuşam. Cənab Prezident və Müdafiə Naziri, sizin adınızla mən tərtib olunmuşam. Medallarım buradadır. Bu medalımın vəsiqəsidir. Bu 100 illiyin Azərbaycan Respublikasının 100 illiyində verilən vəsiqədir və fəxri fərmanlarım buradadır. Xahiş edirəm, qərəzsiz şəkildə, əsasız bir şəkildə məni ordu sıralarından tərxis ediblər. Tək mən deyiləm, məndən başqa bir neçə nəfər gizir yoldaşlarım da var. Və mənə dedilər ki, 2019-cu il sentyabrın 11-i məni hərbi hissəyə çağırdılar. Posta xidmət edirdim. Birinci ön xəttə xidmət edirdim. Və məni hərbi hissəyə çağırdılar ki, Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin baş qərargah rəisi General Polkovnik Zakir Nəcməddin Sadıqovun göstərişidir, əmridir. Sizi ordu sıralarından tərhis edirlər. Əsasız və qərəzsiz bir şəkildə. Xahiş edirəm, bu işlərdə kimin əlləri varsa da, kimin maddi marağı və mənəvi marağı varsa da mütləq cəzalandırılsın. Yenidən mənim Azərbaycan Respublikasında xidmət etməyimə köməklik göstərəsiniz. Mən hərbiçi ailəsində anadan olmuşam. Atam 32 il Azərbaycan Respublikasının ordusunda işləyibdir, hərbiçi olubdur və hal-hazırda müharibə veteranıdır. Mən də 10 il bundan qabaq bu həvəslə, o həvəslə getdim ki, Qarabağımızı azad edək. Bəli, bizləri Qarabağdan ayrı salmayın. Bəli, bizi üç rəngli dalğalanan bayrağımızdan ayrı salmayın. Xahiş edirəm, Cənab Prezident, Cənab Nazir,
Cənab Mehriban xanım Əliyeva, mənim bu video müraciətimi əsaslandırıb. Bu video müraciətimdə mənim sizə müraciət etdiyim ailəli olmağımı və xidmətimi 10 il davam 10 il xidmətim olmağımı nəzərə alaraq mənim yenidən Azərbaycan Respublikasının silahlı qüvvələrində, Müdafiə Nazirliyinin silahlı qüvvələrində mənim xidmətimi davam etdirməyinizi sizdən çox xahiş edirəm. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinə məni göndərməyiniz çox yaxşı olardı ki, Azərbaycan Respublikasının 20% düşmən tapdağı altındadır. O düşməndən bizim nə qorxacağımız, nə çəkinəcəyimiz var. Biz istəyirik ki, bu düşmənlə biz üz-üzə dayanıb və düşmənə inanılmaz zərbələr endirək. Cənab Nazir, Cənab Prezident, Cənab Mehriban xanım Əliyeva, sizdən artıq dərəcədə xahiş edirəm. Yenidən mənim ordu sıralarında xidmətimi davam etdirməsi üçün köməklik və dəstəyinizi istəyirəm sizdən. Çünki əsassız bir şəkildə, qərarsız bir şəkildə məni ordu sıralarından təxris ediblər. Və bizə heç bir məlumat verilmədən 22 oktyabr 0300 nömrəli Baş Qərargah rəisinin General Polkovnik Nəcməddin Sadıqovun əmrinə əsasən bizi ordu sıralarından təxris ediblər. Bu zaman mən istədim ki, kimlərəsə müraciət edəyəm, xahiş edəyəm ki, mən orduda qalam və mənim qabağıma bir məqsəd qoydular ki, sizin 2010-cu ildə sənin cinayət işin olubdur. 2010-cu ildə mənim cinayət işim olubdur, 700 manat mən cərimə ödəmişəm məhkəmədə və o məhkəmədən sonra mən xidmətimi davam etdirmişəm. Bu günlərim nə üçün bunların yadına düşübdür? Nə üçün bu günlərim bunların yadına düşüb ki, mən üstümdə cinayət işim olubdur? Mən 700 manat cərimə ödənmişəm. Xahiş edirəm, bu haqda, bu barədə mənə köməkli eləyin. Haqsızlığa son deyəyin. Cənab Nazir, siz bu işlə məşğul olun. Siz bu işə diqqət yetirin. Ondan 2 gün sonra, 12 gün sonra mənə hərbi hissəmizin Kadrola şöbəsinin rəisi mənə zəng elədi ki, Gizir Hüseynov Sərvan, sən şikayət eləsən, dinən ki, mən özüm təxris olmuşam, öz razılığımla. Mən də ona qayıtdım, dedim ki, cənab Mayur, mən bu şikayət eləyirəm istədə, mən nəyə görə elə deməliyəm? Səbəb nə daxı? Mən heç bir əsas olmadan, qərəzsiz bir şəkildə, əsassız bir şəkildə məni ordu sıralarından təxris eləyiblər. Gəncədə yaşayıram, Gələbəydə anadan olmuşam, ailəliyəm, kirədə qalıram hal-hazırda, Göranboy rayonunun Dəliməmmətli qəsəbəsində kirədə qalıram. Sağ olsunlar, ayda 120 manat kirə pulu verirəm. Cənab Prezident, Cənab Mehriban xanım Əliyeva, Cənab və Azərbaycan Respublikasının Müdafiə Naziri, xahiş edirəm. Mənim vətən sevgimi əlimdən almayın. Sizdən artıq dərəcədə xahiş edirəm. Bundan sonra mən sizə video müraciət etmək istəmirəm. Çünki biz hərbi qulluqçularıq. Biz Azərbaycan Respublikasının keşiyində, vətənin keşiyində, xalqımızın keşiyində dayanan mərd və cəsur bir şəxslərik. Xahiş edirəm. Bu haqda tədbir görməyinizi sizdən çox-çox xahiş edirəm. Çox sağ olun.